Salam dəyərli izləyicilər, bu dəfə mən hazır lavaşda toyuq ətindən blinçik hazırlayıram. Tavaya bitki yağı əlavə edirəm və bir baş iri ölçülü soğanı xırda doğrayıb yağı əlavə edib azca qızardıram. Soğan biraz qızarıb rəngini dəyişdikdə 400 qram çəkilmiş toyuq ətini əlavə edib soğanla birlikdə qızardıram. Ağız dadına görə duz, istiot, sarı kök əlavə edib qarışdırıram. Əti çox qızardıb qurutmaq lazım deyil, artıq hazır sayılır. İndi hazır lavaşdan istifadə edirəm və bir ədəd yumurtanın ağı lazımdır. Lavaşın qızaran üzünə ət qoyuram, yəni ağ tərəfi blinçikin üst tərəfi olur və qıraqlarını nəmləndirmək üçün yumurta ağından istifadə edirəm. Eyni qayda ilə içlik qoyuram və yumurtanın ağı ilə lavaşın kənarlarını nəmləndirirəm. Əgər yumurta yoxdursa, adi su ilə də nəmləndirmək olar. Bunu ona görə edirik ki, bükdüyümüz zaman açılmasın. Artıq blinçikləri bükdüm, hazırdır. İndi isə qızartmaq lazımdır. Bunun üçün tavaya bitki yağı əlavə edirəm və blinçikləri düzürəm, hər iki üzünü qızardıram. Toyuq ətindən olan blinçiklər hazır oldu. Dadı da çox ləzzətli alındı. Qonaq gəldiyi zaman tez bir vaxtda hazırlaya bilərsiniz. Çünki hazır lavaşdandır və çox vaxtınızı aparmayacaq. Dəyərli vaxtınızı ayırıb məni izlədiyiniz üçün də hər birinizə təşəkkür edirəm.